çay həmişə bəzəydi süfrəyə. Süfrəmizə çay gəlsin çay. Qədim içki növü sayılan çay bugünə qədər bir sıra dəyişikliklərə məruz qalıb. İndi onun müxtəlif növlərinə, kafeinsizləşdirilmiş, soyuq çay, üzvü çay, bir dəfəlik çay və s. rast gəlmək olur. Bəs görəsən insanlar daha çox hansı çaylardan istifadə edirlər? Mən gündə bir dəfəlik çaylardan istifadə edirəm. Mən mağaza satılan soyuq çaylardan istifadə edirəm. Mən artıq 5 ilə yaxındır ki, yaşıl çay istifadə edirəm. Tibb elmləri namizədi Kərim Əhədov satışda olan çayların əksəriyyətinin keyfiyyət baxımından qənaətbəxş olmadığını və bir dəfəli çayların sağlamlıq üçün daha təhlükəli olduğunu bildirir. Rəngi, iyi, xüsusi, yəni süni şəklində yaxşılaşdıran maddələr qatırlar. Bir anlıq başa düşün ki, orqanizm bunu hansı şəkildə onu mənimsir, hansı xüsusən qaraciyərdə, böyrəkdə toplanır, ya nə qədər gündəlik tər vasitəsilə, sidi vasitəsilə orqanizmdən xaric ola bilər, ya xaric olmaya da bilər. Bəzi çayların təkibində bəzi sezyumda tapılıb. Yəni onların miqdarı var orqanizmdə, normal həddi var. Kərim Əhədov eyni zamanda çayın saxlama qaydalarından və əhəmiyyətindən də danışdı. Xüsusən bitki çayların, yəni dərman vasitəsi kimi, ya da ki, bioloji əlavə kimi, ya ümumiyyətlə, hər hansı bir yerdə qəbul olunan vaxtı bilmək lazımdır ki, çay harada istehsal olunub, və saxlama müddəti nə qədərdir? Xalqımızın məişətinə, mətbəxinə ta qədimlərdən daxil olan çayı hər zaman əziz qonaqlarımıza layiq bilmişik. Yorğunluğumuzu armudu stəkanlara süzülən pürrəngi çayla çıxarmışıq. Ancaq hər zaman çalışmalıyıq ki, sağlamlığımıza zərərli olmayan çaylardan istifadə edək. Tünzalə Quliyeva, Şahin İlhamoğlu, Elviz Nəsirli, Lənkəran.